1990-cı illərin əvvəllərində Azərbaycan xalqı tarixi şansdan istifadə edərək ikinci dəfə qazandığı müstəqilliyi əldən vermək üzrə idi. 1992-ci ildə silah gücünə iqtidara gələn AXC müsavat cütlüyü hakimiyyətə qaldığı bir il ərzində ölkəmizə anarxiya, xaos və hərçməçliyə sürükləyirdi. İqtidarın səriştəsizliyi nəticəsində Azərbaycan iqtisadi böhranın məngənəsində boğulur, parçalanırdı. 1993-cü il iyunun 4-də Gəncədə başlayan qanlı hadisələr Azərbaycan xalqının milli istiqlaldan məhrum olmağın bircə addımlığına da gətirmişdi. AXC müsavat iqtidarı bu addımın qarşısını almaq üçün heç bir iş görmə gücündə deyildi. Gəncə hadisələrindən sonra ölkədə hamı Ulu Öndər Heydər Əliyevin Naxçıvandan Bakıya gəlməsini israrla tələb və xahiş edirdi. O zaman dövlətimizin nizat yolu Ulu Öndər Heydər Əliyevin Naxçıvandan Bakıya gəlməsinə, xalqımızın ümid yeri isə o böyük insanın siyasi dühasında, liderliyi məharətində, dövlətçilik təcrübəsində, şəxsi keyfiyyətlərində idi. Hər zaman xalqın yanında olan və xalqın arzu istəklərinin reallaşdırılması üçün öz canını belə əsirgəməyən Ulu Öndər 1993-cü il iyunun 9-da Muxtar Respublikadan Bakıya qayıtmaqla xalqın ölməkdə olan ümidlərini özünə qaytardı. Həmin gün sözün həqiqi mənasında ölkəmizin taleyində dönüş anı oldu. Böyük qurtuluşa doğru mühüm addım atıldı. Məhz milli tariximizin bu unudulmaz günündə xalqımızın ümumili lideri Heydər Əliyevin ölkə paytaxtına qayıdışı ilə müstəqil dövlətçiliyimiz parçalanmaq və məhv olmaq təhlükəsindən, İqtisadi tənəzzüldən, beynəlxalq təcriddən xilas edildi. Böyük dövlət xadiminin məhz Naxçıvandakı idarə etmə uğurlarını görən xalqımız ölkədəki xaos və anarxiyanı aradan qaldırmaq, Azərbaycan dövlətçiliyini xilas etmək naminə dahi şəxsiyyət Heydər Əliyevin ölkə rəhbərliyinə gətirilməsini tələb etməyə başladı. Ali Sovetin 1993-cü il iyunun 15-də keçirilən sessiyasında xalqın iradəsini ifadə edən deputatlar böyük səs çoxluğu ilə dahi rəhbər Heydər Əliyevi Ali Sovetin sədri seçdilər. Ulu Öndər Heydər Əliyev qısa zamanda dövlət quruculuğu prosesinə start verdi, milli ordumuzu formalaşdırdı, düşmən işğalının qarşısını aldı. Ölkədə nisbətən sabitlik yarandı. 1993-cü il oktyabrın 3-də ümumili lider xalqımızın böyük dəstəyi ilə ölkə prezidenti seçildi. Bugün Respublikamızda dahi şəxsiyyətin müəyyənləşdirdiyi uğurlu siyasi xəttin qətiyyətlə davam etdirilməsi Azərbaycan xalqının xoşbəxtliyidir. Ölkəmizin firavan gələcəyinin təminatına hesablanmış pragmatik siyasi strategiya sayəsində bugün Respublikamız regionun lider dövlətinə çevrilib, ölkəmizin nüfuzu daha da artıb. Bugün Respublikamız iqtisadi inkişaf tempinə görə dünyanın qabaqcıl ölkələrindən biridir. Bu uğurların təməlində Ulu Öndər Heydər Əliyevin böyük siyasəti qayıdışı və həmin qayıdışın ölkə əhalisində yaratdığı ruh yüksəkliyi dayanır. Azərbaycanın özü kimi əbədi olan Heydər Əliyev ideyaları yolumuzu işıqlandıran sönməz məşəldir. Bu məşəlin hərarəti isə dünya durduqca bütün azərbaycanlıların ürəyini istəyəcək, müstəqil Azərbaycanın inkişafına xidmət edəcək.